bu yeni meyarlarda da bir böyrəyin olmaması tək 50 üçün əsas yaratmır. Eləcə də ikinci böyrəyin ağırlaşması nəzərə alınmalıdır. Lakin böyrəklə bağlı xroniki böyrək çatışmazlığının dərəcəsində güzəşlər yeni meyarda nəzərə çarpacaq dərəcədə yumşalmalar var. Amma yenə də yeni meyarda da deyirsiz nəyə görə? Çünki vətəndaş bir böyrəyi olmadan tibbi proqnozasızın 27-30 il yaşaya bilir. Ona görə yəni bir böyrəyi olmadan digər böyrək tam funksional fəaliyyət göstərirsə 50 əsas vermir. Yəni dediyim kimi adam 30 il sərbəst fəaliyyət göstərə bilir. Amma digər böyrəkdə kifayət qədər və ağırlaşma baş verdiyi halda müraciət edə bilər və qiymətləndirmə aparılacaqdır. Bunu da deyim ki, xroniki böyrək çatışmazlığı dediyim kimi əvvəlki meyarda güzəş nəzərdə tutulmuşdur. Yəni vətəndaş səhiyyə müəssisəsinə müraciət eləsin o bir böyrəyin vəziyyəti ilə bağlı.